Salam, hər birinizi xoş gördük. VIP-dən danışmışkən dedim mən sizə öz VIP-mi göstərim. Baxın xanımlar, mən də Drive iştirakçısıyam. Məhsulları götürürəm, 26% endirimlə götürürəm. Artıq bu kataloqda maşallah olsun 100 balımı vurub ödəmişəm, tamamlamışam və düşürəm aşağı və burada mən sizə nə göstərəcəm? Deməli, mən may ayında inşallah 8 il olur ki, Faberlic şirkətində çalışıram. Və ilk dəfə mən 20 manatlıq sifariş yerləşdirmişəm və sonra ancaq 100 balla işləmişəm. Düzdür, əvvəllər 100 balın üstünlüyünü tam bilməsəm də, amma sonradan biləndən sonra dedim elə yaxşı ki, mən 100 balla başlamışam. Yəni çox gözəldir. Baxın xanımlar, mən özüm 100 balla işlədiyim üçün artıq 134 period keçmişəm. 16 perioddan sonra, 16 kataloqdan sonra artıq mən VIP 150 oluram. Yəni Rubin VIP oluram inşallah. Ondan sonra da brilliant qaşlı saatımıza 50-cə VIP-im qalıb Allahın köməkliyi ilə. Hər kəsə nəsib olsun inşallah 100 balla işləmək, amma çox gözəldir. Yəni 100 balın üstünlükləri say-say bitmir. Mənim ən sevimli favorimdir 100 bal.